Ə birinci sual necədir? <coughs> 18 bölünsün 2 çıxılsın 2 bərabərdir 4. Demə bu çıxma çıxmanı üstəgəlmə kimi keçirirəm səhv. 3 bölünsün x bərabərdir 4-ün üstünə 2 gəldiyində 16. x də bərabərdir 18-i bölürəm 6 eləyir 3. Gətirəm burda yerinə qoyuram. Demə x-i 3 tapışanda yazıram 18 bölünsün 3 çıxsın 2. Görək 4 eləyəcək. 18-i 3-ə böləndə eləyir 6, 6-dan 2 çıxanda eləyir 4. Demə cavabımız düzdür. 10 üstəgəl mötəzən içində 60 bölünsün x + 5 = 20. Elə bu toplanandır. Bu toplanandı. bura qədər bir dənə toplanandır. Mötəzən içində bir dənə toplanan kimi ə başa düşürəm. Bərabərdi 20. Məni burdan baxanda bir də bu mötərizə nəçi 10 eləyəcək. Ayıra-ayıra da bilmirəm ha nəcisdir. Prosta bilirəm ki, onun üstünə 10 gəlsə 20 eləyər. Burda yazıram mötərizə 60 bölünsün x + gəlsin 5 = 20-dən çıxıram onu qələl niyə çıxıram? E, məhsul toplananı tapmaqdan ödə cəmən məlum toplanandan çıxmalı lazımdır. Mürtəzələsilsək, otez 60 / x = 1 bir, bir ım, üstə 5 deyil, -5 kimi keçəcək e, sağ tərəfə. Ondan 5 çıxanda qalacaq 5. Ha, indi burda böləndən bölən qismət. Böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. 60-ı da bölməliyəm 5-ə. 60-ı da 5-ə böləndə eləyir 12. Cavabımız oldu 12. Yoxlayaq. 60-ı bölürəm 12-yə. E, şifa ilə bölə bilərsiniz siz. Mən şifa bölürəm, siz yazılı bölə bilərsiniz. 60-ı 12-yə böləndə 5 eləyir. Düzdür? 5-in üstünə 5 gələndə eləyir 10. Bağıqda hesablayanda dedim ki, bu mötəzənin son eləyəcək görsün 10 ilədir. Onun da üstünə 10 gələndə eləyirik 20. Demə 12, cavabımız düzdür. Gəldik buran. Yazıq 57 - 60 / x = 52. E, azalan, bunun ikisini çıxılan, bir dənə e, çıxılan burdakı fərq. Çıxılanı tapmaqdan ötəri 60 / x = Ən içini tapmaq üçün desək 57-dən 52-ni çıxmalıyıyam. 57-dən 52, 57 52 çıxanda 57 də qalıq 5. Sonra da x da bərabərdir bölünən bölən qismət. Bölünən bölən qismət. Hmm. Böləni tapmaqdan ötürüb bölünəni qismətə Demə, bölməliyəm. Demə 60-ı bölməliyəm 5-ə. Cavab eləcək yenə 12. Yoxlayaq. 12-ni gətirib qoyuram yerinə. 60-ı 12-yə böləndə eləyir neçə? 5. 5.57-dən də 5-i çıxanda neçə oldu? 52. Deməli cavabım düzdür. Deməli, burda nədir? Bölünən. Va yenə bax, baxıram, bölünən, bölən, qismət. Bunu belə də başa düşə bilərəm. Bə başqa cür necə yazara? Bölmə deyil. Vurma kimi keçə ki, bilərsə də. Hazır 5 x x üstə gəlsin 3 bərabərdir. E, 7-ni 4-ə vurduqda nə içə? 28. 5x = üstəgəlmə, çıxma kimi keçəcəyiz bizə. Qoca 25. Yəni e, 28-dən 3 çıxacam, qalsa 25. x də bərabərdir. 25-i də 5-ə böləsəm nə içə? 5. Çox sadə tənliklərdir. Yoxlayaq. 5-i gətirib qoyuram bura. 5-i vururam 5-ə. E, bu bu vurmadır da. Bu vurmadır. 5-i 5-ə böləndə vuranda İndi neçə? 25. 25-in üstünə 3 gələndə 28. 28-i də 7-yə böləndə elə 4. Demə düz yazmışı. Burda neçədir? 3x + 3 mötərizədə = 20-dən çıxacağam 14-ü, eləyəcək 6. Və bu fikir əsə görərük ki, bu mötərizənin nəticə 6 eləməlidir. Mötərizənin nəticə 6 eləməlidir ki, 20-dən 6-nı çıxanda 14 qalsın. Hesablamamış, burada tapacağıq ki, x1 olacaq burada. Çünki e, 3-ü 1-ə vuran da 3 eləyir, üstü 3, 3 gələndə 6 eləyir. Nə isə, burdan bir mötərizə silirəm, burdan da bir mötərizə silirəm. Olur 3x + 3 = 6. E, 3x də bərabərə 3 keçir çıxma kimi bu yza. 6-dan 3 çıxanda qalır 3. 3-ü də 3-ə böləndə eləyir 1. Mənə yoxladı, də yoxlamıram. Yoxlamağa ehtiyac yoxdur buna. Yə hə, bu nədir? Bu biraz başqa cürdür. Hə, başqa cürdür. Demə bir nə edəcək? Bunu hesablamalıyıq də. x bölünsün 6 üstə gəlsin 7-dən 3 çıxanda nəçi qalır? 4. Bərabərdir 10. Yenə x bölünsün 6 bərabərdir çıxma kimi keçəcə bizə. Bəzə 6. 6 böləcəm 6-ya, necə 36. Nə istəyirəm? Gətirə qoya yerinə 36-nı və x = 36 tapdıq. 36-nı 6-ya böləndə eləyirik 6, altı. 6-nın üstünə 7 gələndə eləyirik 13, 13-dən üç. də 3 çıxanda eləyirik 10. Deməli 100 çıxılsın, bunu mötərizənin içinə vurmalıyıq. çıxılsın. 3-ü verəcəm 4-ə eləcək 12x çıxılsın 3-ü verəcəm 4-ə eləcək 12 = 52. Yə bu neyib ab görsüz mənfidir. Burda saxlasam bərabərin bu yanda saxlasam gəl yəni, mənfi niçə yazam. Mənfi olmaması üçün bunu keçirdim bu yza. Burada müsbət 12x. Burda qaldı 100 - 12, bax 12. Bu 52-də çıxma kimi keçəcək buza -52. Ə e, burda bərabərdir 12x bərabərdir 100-dən 64 çıxmalıyam da elə belə 52 12 + 52 64. 100-dən 64 çıxanda nə çıxır? 36. x də bərabər 36-nı bölməliyəm 12-yə, eləyəcək 3. Yoxlayaq. 3*4-ün 12, 12-nin üstünə 4 gələndə 12*4 gələndə nə çıxır? 16. E, 3*16-ya vuranda 3 * 16-ya vurduqda 48. Yəni 100-dən 48 də çıxanda 52. Deməli bu da düzdür. Bunu həll eləmirəm. Bunu tapşırıq kimi yazıram. Kim baxsa videoya, tapşırıq kimi yazsın. Bunu həll eləyəcəm. Deməli burda nə edək? Eee, bunu hesablaya bilərik də biz. 4 vurulsun 20 - x bölünsün 4 üstə gəlsin 12-dən 23-dən 8 çıxanda qalır 15 qalır də 15 bərabərdir 23 Deməli 4 vurulsun mötərizədə 20 - x bölünsün 4 bərabər 15 çıxma kimi hesablayacağıq bizə olacaq 10. Yəni 25-də 23-lü bu, üzr istəyirəm. 23-dən 15 çıxanda nəça qalır? 8 qalır. 8. Burda nə oldu? Burda o oldu ki, deməli vuruq vuruq hasil. Məsuliyyəti tapmaq üçün hasil məlum vurğu bölmək lazımdır. Yəni 20 - x / 4-ü tapmaq üçün bunu buna bölməliyəm də bərabərə 2. Mürtezən attsam -x/4 = 2-yə. Deməli, x/4 = 20-dən 2 çıxanda qalacaq 18. x də bərabərdir 18-i buracağam bərabər 4-ə. Neçə eləyər? 72 eləyər də elə orada. x-i tapdım 72. Gətirib qoyuram yerinə. Bax bura neçə eləyir? Bura eləyib 15. Düzdür? Bunu hesabladıq də burada 15. 72-ni 4-ə böləndə neçə eləyəcək? 18 eləyir də, hə? 18. Hı? 72-ni 4, 18. 20-dən 18 çıxanda qalır 2. 2-ni 4-ə vuranda neçə eləyir? 8. Burada elədi, bu, burada elədi. 8. Düzdür? 8-in üstünə 15 gəldik 23. Demə düz yazmışu. Bunu da tapşırıq kimi yazıram. veririm тапшырык kimi yazar sus videonun altına